kiçik şirk, əziz qardaşlar, mane olur sənə. Sən tohidi, vacib tohidi təhqiq edə bilmirsən. Kiçik şirk, subhanallah, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabeleri üçün Məsih Dəccalın fitnəsindən daha çox qorxurdu. Dəccal, eşitmisiniz? Gəlib getmiş fitnələrin içərisində ən qorxulu fitnə, ən böyük fitnə Dəccalın fitnəsidir. Dəccalın fitnəsi, bütün peyğəmbərlər öz qövmünü Dəccalın fitnəsindən qorxudurlar, çəkindiriblər. Deyiblər, hamısı Dəccal olacaq. Bütün peyğəmbərlər deyiblər. Sahabə deyir ki, biz deyir, Dəccal haqqında söhbət edirdik. Dəccal barəsində danışırdıq öz aramızda. Peyğəmbər sallallahu aleyhi ve sellem gəldi, dedi ki, mən sizə Dəccalın fitnəsindən daha qorxulu bir şey deyim mi? Allahu akbar. Dedilər, bələ ya Resulallah. Denə, bəli. Dedi ki, kiçik şirk. Allahu akbar. Sizdən biriniz namaz qılır. Qıraqdan ona baxdığını görür kiminsə. Namazını gözəlləşdirir deyib, gözəl qılır. Söhbət bundan gedir, əziz qardaşlar, kiçik şirk budur. Dəccalın fitnəsindən daha böyükdür. Digər hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, nəfsim əlində olana and olsun. Kim and içir? Nəfsimiz kimin əlindədir? Allah, Allah and içir. Kiçik şirk qarışqanın ayaq izindən də gizlidir. Qarışqanın ayaq izindən xəfif. Nə deməkdir bu söz, əziz qardaşlar, kim bilir? Yəni, sən düşə bilərsən özün hiss etmədən. Yəni, o qədər gizlidir, yəni. Sən düşə bilərsən özün hiss etmədən. Qarışqanın ayaq izindən. Peyğəmbər sallallahu aleyhi ve sellem öyrədir, deyir ki, sizə bir şey öyrədim mi, onu desəz xilas olasınız. Öyrədir. Deyir ki, sahabələrinə, yəni, sahabələr üçün qorxur. Allahu akbar. Deyin ki, Allahumma, dua. İnni əuzu bikə ən uşrikə bikə şeyən və ənə ələm. Və əstəğfiruka limə lə ələm.